Dostlar, dostlar, mən sizlərə bu videomuzda iki ədəd gül təqdim edəcəm sevgililər üçün. Bunlar qablaşdırılmaları və üstündəki olan bu güllərə görə fərqli edirlər. Və mənim oxuduğum Göç Tənrinin Çocuqları adlı kitabı da sizə tövsiyə edirəm. Çox maraqlı kitabdır. Türklərin qədim inancları və yaşayış şərtləri haqqındadır. Bunu mən Türkiyədən sifariş etmişəm gəlib. Yəni, buradan da bəlkə tapa bilərsiniz. Siz məsələ deyən əsas oxuduğumun nə olduğunu bilək. Bu günlərim kələt gül dediyim kimi, biri bu qutuda, biri bu qutudadır. Orada bizə elan saytlarında ucuz olacaq. Ucuz olan qutu paketdəki bunlardır. Yəni, qiymət fərqinə görə bundan nisbətə bu ucuzdur. Çünki bunun üstündə bu gəlir qutusu falan bəklidir. Gəlin, yavaş-yavaş təqdimata keçim. Əvvəl danışaq. Deməli, qutusu belədir. Adi, yəni standart. Buradan çanta kimi tutursam belə, uzaqdan tam düşməyəcək. Təxminə deyək ki, belədir, belə tutursam. Çanta ikisində də eyni. Belədir. Qutusu ilə gülün öz, qabı ilə gülün öz qutusu eyni şeyləri. Gold Rose bağlamalı bir stildə. Karapkası saxladıqda isə iPhone karapkası kimi özəl şəhəl açılır. Və içərisindən gül çıxır. Bir ədək gül. Bağlama bu. Və bu. Paket, qutular, gül və sertifikat. Test raportu haqqında. Orada bəzi elanlarda mən baxmışam, yazıblar ki, içərisində müəyyən miqdarda qızıl vardır, lakin qızılın çəkisini bilən, qızılın dəyərini bilən yəqin ki, onun. Bizim güllər qızıl suyuna çəkilib, yəni təkimində qızıl yoxdur, sadəcə qızıl suyuna çəkilmiş güllərdir. Yəni qızıl təkimində 5-6 qram qızıl olduğuna inanmayın. Buyurun, güllərimiz, parıldamağı və s. Bu hissədə bir dəqiqə oranı fokuslaşdı. 24 karat yazılıb. O da qızıl suyuna çəkildiyini bildirir. Gülüb, özü bu idi, belədir. Bu tiplər. Belə təqdimatında da hapis bir dənə, mən səni sevirəm falan deyirik. Bu belə. Bu gülümüz öz yerində. Yəni, bu güllər əsasən sevgililər bir-birlərinə bağışlayır və yaxud da necə deyim, evli insanlar öz həyat yoldaşlarına və yaxud da çoxdan evlilik edirlərsə öz qız övladlarına bağışlayırlar. Yəni, bu güllərdir, o güllərdir bunlar. Yəni, bu hökum deyil ki, yəni, dəqiq sevgililər üçün olsun. Yəni, belə. İkinci bağlamamız isə budur. Bu bağlamada bu güllər iki cür olur. Yəni, qiymətləri eynidir. Sadəcə belə deyil, özünüz görəcək, deyəcəm, nədir fərqiniz. Bu bizim güldanımızdır. O birisi, yəni, bundan əvvəlki videodaşından fərqimiz bu güldan olmağındadır. Güldan təmiz kristaldır. Kristal yəni, ya, şişədən. Qutu belə, hop, yaxşı kimi. Hop, dəqiq. Sən belə gəl, belə durur. O yüzü, bu yüzünü görsələk, tam. İçində. Bəzilərin üstündə bu kağız gəlib, amma bəzilərində gəlməyib. Yəni, bunlar az idi, üstündə gələnlər haradasa 4-5 ədədi idi bu stildə gələnlər. Onlar qurtarıb. Satıcıdan soruşdum, deyir, yəni, olanda buyuruq içinə. Belə olsa da, yəni, əhəmiyyəti yoxdur bunun, o qədər də. Ya, bunlardan artıq, yəni, bundan başqa qalmayıb, deyirsən. Bundan başqa qalmayıb, yəlimizdə bir dənə var bu stildə. O bislər də bunlar kimidir. Cəsaniyə. O bislər də bunlar kimidir, sadəcə, belə deyək. Baxın, ayrıca. Gül çıxır, qutusu çıxır.
Yəni o dediyimiz bu birisi yoxdur. Güldan. Bu da bayaqşı kimi çıxır. Bununla qıraqlarına baxacağız. Düz deyil. Burada üç bucaq formasındadır belə. Burada yazı var. Çölgəmiz salaq parlamasın ikisinə. Burada belə. Kutunu tək qoymuşuq. Ona bir dəfə fırlatacaqdır. Belə qoyacaq. Burada da yenə test raport çıxır. Yəni dediyim kimi qızıl suyunu seçilib güllər. Buyurun güllərə baxın. Bu qıraqda gördüyünüz isə Dr. Web'dir. İşlədirəm doğrusu. Əsəbləşdirir mənə. Çox blok atır saytlarımız. Nəsə, keçək gülümüzə. Bu gülümüz eyni stillədir. Baxa bilərsiniz, nazik. Bu dəqiqə parıldayır. Parılamasın. Dək. Bu stildə. Burada bizim o birisində olduğu kimi. Bir dəqiqə, 24K yazan bir şey var. Görünür deyə bu hissələ. Və bu gülü əsas fərqləndirici cəhəti güldanın olmağı idi dediyimiz kimi. Tez ekran görürəm. Yəni, buradan birbaşa görmürəm. Cümiyyət qanıqda bölüm var. Baxın, bu belə olur. Yəni, bu güldanın olduğu üçün güldanla qoyulur. Gördüyünüz kimi, bu istə güldan və gül. Paketimiz bunlardan ibarətdir. Yəni, bu bağlama bunlardan, o birisiləri də öz əzizlərinizə, öz yaxınlarınıza, sevgilinizə, həyat yoldaşınıza, qız övlətlərinizə, valideynlərinizə, qohumlarınıza falan. Kimə dəyərli bilirsinizsə, belə ekskluziv hədiyələr almağınız tövsiyə olunur. Yəqin ki, adi gül onlar üçün bir həftədən sonra xarab olacaq, yəqin ki, ən uzağı dərmandan saxlanılır, bir həftədən sonra saralacaq, otulacaq. Amma bu isə hədiyə verilir, qalır. Məsəl üçün, mən öz yaxın qohumumuza vermişəm hədiyə, onlar 2 ildir saxlayırlar artıq gülü. Hər dəfə də baxanda yaddana düşür ki, bunu ülvi vermişdi və yaxud da siz vermişsiniz indi. Diqqətiniz üçün təşəkkürlər, çox sağ olun, gələn məsulamızda görüşənədək, hələlik.